Assalamu aleyküm, ne varsan? Ara geçsen. Ha işte işe gelirim işe. Haa laf yaxşı, maaşın ne kadardır sen? Şurala pisi öyle 500 manatdır. Haa vallahi yaxşı. Bunlar qənaət elə, qabaqdan krizis gəlir. Ha əla deyir, indi sonra deyir, ayın 1000 manata gəlir. Ha mən nə deyirəm, sən nə deyirsən? Deyirəm, krizis gəlir, bütün iş yerlər bağlanacaqdır. Ha qoqo, sən öyle əla deyir, indi sonra deyir, ayın 2000 manata gəlir. Ha sən başın qaçır, mən sana deyirəm ki, krizis olacaq. Zaman tacından ölecek, kırılacak, batacaktır. İş yok, güc yok. Sen Allah eləmir. Hatta deyin, ayım gələr 3000 oturalım. Ay koyun, zaman tacından kırılacaktır. Yoksa sen kardeş deyicek. Qəbirsanlıqda işitirəm, qəbir qazıram.